Rusiya Silahlı Qüvvələrinin indiyə qədər Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından bildirilir ki, döyüşlər nəticəsində Rusiyanın təxminən 37.300 rus hərbiçisi zərərsizləşdirilib. Bundan başqa, hücum edən tərəfin 1641 tankı, 3823 zirehli döyüş maşını, 217 təyyarəsi, 188 helikopteri, 834 artilleriya sistemi, 247 reaktiv yaylım ateş sistemi, 108 hava hücumundan müdafiə sistemi, 2694 nəqliyyat vasitəsi və yanacaq çəni, 15 gəmi və ya kater, 676 pilotsuz uçan aparatı, 66 ədəd xüsusi texnikası məhv edilib.